Çəkməzdən sonra göstərir. Bununla Topların yanında yok. Şeyler, tamam da. Oynamaklardı ki. Giderek toplar. Пусть вот он где-нибудь оттуда идет по этой... Sen dava durursan canım sen bu ücretsiz sen koydun kaç? İşte biraz qalxız onu yuxarı. Biraz kaçın. Qalxız, hə. Ay yo o hey o kulak olursan. Hadi kulak olsun. Hə. Navotka elə. Temizleyin de. Ağaçla götür. Hadi. Ağaçla. Yuxarı onu. Yuxarı vurun. Qalxız. Qalxız, mənə baxma. Sen bakma la kalkız bakma. Hə, yaxşıdır. Sən davay sal onu orada. Ya Allah. Ara gedəsən bir şey. Otobun yanında oturma yok ha o. Öz quvvatlı cəmaatın işinə çıxdı. Başım bir dənə bu yoldaşların adına istəyirəm deyim ki, bizim o deputatlar oturub nəysə, müharibə haqqında yox. Ancaq nə bilim bu oğlan neçə yaşında evləndirmək olar, qızı neçə yaşında ərə vermək olar. Bunlar snaryat haqqında, top haqqında fikirləşsin, necə atmaq olar, necə öyrətmək olar. Cavanlarımızı düzgün yıxsınlar. Varların uşağını yığıb ötürürlər, Rusiya zədə hara gəldi. Kasıbların uşağını davay getdin, öldün. Ölmədin ayıb yox. Öləndə müharibə də qutaran sonra yəqin ki, vallahi o medalı da, hər şeyi də, o böyüklərin uşaqlar pul verib alacaq. Bizim kimi uşaqlar heç bir şey, heç adımız o, heç bir şeyə düşməyəcək. Heç bir Arif Quliyev deyir, o 2 dəfə taxta medal laureatı. Mən necə, bizimki ondan olacaq. Şəxsən mən bu uşaqların bütün hamısından dedim. Bizimki o yəqin ki, müharibə Allah qücü qutarandan sonra heç bizi lazım deyir, axırında deyir. Prosta bizimki ancaq olacaq 2 dəfə taxta medal laureatı. Ancaq onlara qızıl medallar kimə çətirəcək, gerək Sovet Cumhuriyəti nə deyir, onlar kimə çətirəcək, onlar bizə çətirməyəcək. Heç onun haqqında deyil. Bizim o deputatlar, xahiş edirik onlardan, onlar oturub başını işləsinlər. Hərəsi bir tərəfdə yağın qız necə ərə vermək, qızı neçə yaşında almaq, oğlan necə eləmək. Müharibəni qutarmaq, vəssalam. Bizi bu topçuların, bütün soldatların arzusudur. Bizim başqa arzumuz yox. Ancaq Allah heç olmasa bir dənə balaca şeyi oturub sualı 40 günə şeylə. Bugün qaldı, sabah qaldı, bir həftə dincələk. Bunlar olmaz. Вот я считаю, что, наверное, сейчас как раз-таки они должны рассмотреть вопрос наград, чтобы те солдаты, которые храбро воюют, уже имели какие-то награды. Не после войны, а сейчас. Вы со мной согласны? Согласен совсем. Правильно. Так, ребята, кто? Давайте. Danışın, ne istiyorsun? Давай danışın, baltar, ayakkabı değil. Ne hakta danışmak istiyorsun? Meşənin ortasında, palçığın içində vayvat edir. Bir dəfə gəlib maraqlanmayıblar ki, bu saldatın neyi var, neyi yox. Bir dəfə yuxarıdan gəlib maraqlanan olmayıb. Meşənin içində Əsas dərdlərdən danışmaq lazımdır. Snaryadımızı qardaş göndərirlər. İçində putulka, içində limonat, belə şeylər. Olmaz da. Onu demək olmaz. Onu demək olmaz. Ermənilər baxırlar axı. Ondan da paltar verib, paltar cəhənnəmə verməsin. Evimizdən gəlib oradan alıp götürəcək. Ne vaxt bizdə Jönski hesab olacaq. Və nə vaxt Xətiyabın biz gəlmişik 1 ay, 2 ay.
başqasına da gücləri çatsın. Əgər müharibə deyilsə, müharibə olmasın. Və müharibədirsə, bu heç bir fayda verməyəcək. Vəssalam. O heç cəmaatı da anlatmasınlar, cəmaatı da eşək hesab etməsin. Burada iki qrup vardır. Bir deməli hərbi xidmətə çağırılanlardır, yaşı çatıb. İkinci də 91-92-ci hərbi xidmətdə olub 2 il qulluq edənlərdir. Onların içində ailələr də var, uşaq olanlar da var. Hansı ki onlar əksəriyyəti bu dəqiqə ailə qurmalı idi. Bugün odun alovun qarşısındadılar. Ancaq nəsə hakimiyyətə gəlmiş yeni qüvvələr müharibənin qurtarmasına maraqlı deyillərmi? Bəlkə də nəsə ləngitmək olaraq sərf edir. Ancaq burada uşaqlar, cavanlar çətinlik içərisində gecə qarda, soyuqda, marozda donur, maraqlanıb gələn olmur. Dəfələrlə müraciət etmişik. Ancaq bizə gələndə uşaqlarımız canla, başla vətənin keşində durur. Bugün də onlar qələbə əzmi ilə dayanıblar və bu arzudan da biz müharibə etməyə hazırıq. Ancaq nəyə görə, kimlər, niyə bugün müharibəni bu şəkildə vaxtını uzadırlar? Axı biz də ailə sahibiyik. Məsələn, mən, hər iki zabit mülki şəxsdən çağırılmışıq. Ailəliyik, ailəmiz var. Əksəriyyəti dediyim kimi ailə sahibidir. Axı bu bir gün olar, 2 gün olar. 18 yaşında, 17 yaşında qızların ərə verilməsini müzakirə edən bizim məclis vaxtilə kimlərəsə ehyamlar vururdu. Bugün onlar nə fikirləşirlər? O qızları kimlər alacaq? Mənə sözüm bu. Düz, valla düz deyir. Sən nə gülürsün? Tamam söhbət. Кто еще что хочет сказать? Davay, bəri Gel. İnci var. Давай. Mənim bir arzum var. Bütün bu Azərbaycan xalqına. Necə lazımdır, biz gəlib burada döyüşür, vuruşuruq. Xahiş edirəm ki, o birisi uşaqlar da gəlsin bizim kimi vuruşsun. Hansı ki, Alver ilə Qasif gizlənir. Mən burada vuruşuram, mən 2 qardaşım bir dəqiqə hazırlaşır getməyə. Qarabağda vətənimiz var. Mən nətər deyim, onlar da can sağlığı arzuram. Bütün 5-ci bateriyanın adından o üçün bütün Qarabağda kim vuruşdu olan adım. Şum sağlıqlar can hayırlıdır. Hansı Qasif Gincələr dağlıdır. Onlar vaxt gələcəkdir, bizi görüb bizdən utanacaqlar, çəkinəcəklər, nəsə istəməyə utanacaqlar. Düzdür, onların sifətləri bir dəqiqə nətər deyim, qaloş kimidir sifətləri. Onlar bizi görüb utansınlar. Sən görüb gedələr, sən getmişsən Qarabağa. Sonra bir şey maraqlıdır. Nətər olur ki, Yaxşı geyinib bu gəzəcəklər. 2 il hərbi xidmətdə olub. 2 il hərbi xidmətdə olub bu adam. İkinci dəfə çağırılır. Məgər bunun çağırıldığı kənddə bir dənə bu idi mi Paşayev Fərux? Yəqin ki, bunun kimi çoxsu olur burada. Amma bir bunu gətiriblər. Eyni o biri xidmət sahələrindən gələnlər də. Axı bunu bir dəfə olar. Keçən dəfə dedik ki, rəhbərlikdə olanlar öz hakimiyyətlərini qorumaq üçün nə edirlər? Öz uşaqlarını göndərirlər, belə sahələrə göndərmirlərdi. Axı bugünkü mən sahədə yeni rəhbərliyin hakimiyyətə gələnlərin heç bir qohumunu, qardaşını, heç kəsi görmürəm. Canla, başla. Hərbi komissarlar aldadırlar cəmanəti. Həm əskərləri aldadırlar, həm valideynlərini aldadırlar. Həm də özləri. Deyirlər ki, 3 ayda çağırırlar. Məktəb direktorunda oğlu yoxdur. Ha, Mən. oyun qabağına çıxır. Oldu. Nümunəvi xidmətinə görə, cəbhə xəttində fədakarlığına görə kəşfiyyatçı Əliağa Zeynalova komandanlıq adından 10 sutka, opiska vətənə elan edirəm. Azərbaycan xalqına xidmət edirəm. Dayanın buraya. Serjant Rəhman Salamov. Çıxın stroyun qabağına. Nümunəvi xidmətinə görə, cəbhə xəttində fədakarlıq göstərdiyinə görə Rəhman Salamova, Namxoluzot, baş serjant rütbəsi eman edirəm. Dayanın sıraya. Достаточно. Kiçik serjant, zvanisi. Tahir Cumayev. Mən. Sürücü mexanik.
Serjant zvanisi. Farruh Paşayev. Mən. Zamkonzvod. Şəkir rayonundan. 10 sutk otpuska. Eve, vətənə. Asadov Elman. Kiçik serjant. Rütbəsi Nizam layışıdır. Hünər Şirinov. Kiçik serjant rütbəsi elan edirəm. Hamınızı səmimi qəlbdən təbrik edirəm. Bu Novruz bayramı ərəfəsidir. Sen de işte. Baxan yoxdur bizə. Üstümə başıma paltar Yetim bizdən yaxşı yaşayır. Allah, yetimlər bizdən yaxşı. Ne olur heç saldat olundu. Mənim saldat adam deyil ki. Atam anam Forma bilmir. yoxdur, forma yox. Atam anam bilmir məharə yapsın. Qıracaq var elə paltar cinsi, milli olur paltarın cinsi. Adım ağına sıxar. Bir dənə mənim arzum odur ki, o istavalalarda razbor kapanan uşaqlar gəlib deyə bu ermənilərlə razbor kapansın. Qollarla gəlsin, o siqaret satan uşaqlar. Halbuki bir kəlmənin üstündə bir-birinə durub bıçaq vurur. Gəlsin avtomat alsın, vuruşsun bu ermənilər. 100 manat siqaret 200 manat. Onsuz da qələbə bizimdir. Geç tez qələbə bizimdir. Allah qoysa bu yaxınlarda qələbə çalıb, üzü ağ, qaydacağıq bətə, üzü ağ. İnşallah. Ben de bir söz demək istəyirəm ki, xahiş edirəm bu vaykomatlardan bu uşağı çağırırlar, abla verirlər kətdən, yığırlar vaykomata. 10 min, 15 min pulun alır hər nəysə. Qaytarır yenə kəndə. Az deyirsən, 15 min ne Hər nəysə də alır. Qaytarır kəndinə. 4 gündən sonra bir də abla verir, gənə yer. Xahiş edirəm çağırdığı Mən görməsin buradan bura. evə getdim, oxşum valideynə buraxdılar. Getdim, Dağıngildən gələndə dedilər, avla var, gelsin. Dedim ki, mən vuruşan faktı bu falan yedim. İnanmadılar, özümdə şəkilənə. Getdilər, apardılar rayona, deyirəm ki, mən vuruşamda falan yedi. Qıracans forma dedim, daha evdə də forma gecəsi diyordum mu? Biraz çiriydi deyə oxşum. Deyirəm falan, inanmadılar, apardılar, bir günə qurbağa saldılar. Atam gəldi, nəsə oxşum, biraz xaş çəkdi. Nağarsın, deyir, qorxam tutularsın. Deyirəm ki, mən vermə. Atıma deyim ki, vermə də. Borcum var buna. Sonra dədəsinə borçlusan. Öz atıma deyirəm, istəyən. Deyir, nağarım deyir, indi sən işini şey eləyəcək, tutacaqlar. Elə qorxucu pul da alırlar. Какой район? Şakinski. Кому дал папа деньги? Onun var, iz var. O Luboy yerdə var. Hər yerdə elə. Vaykomatlar çağırırlar, Labqubatlının özündə. Varlar uşaqlarını. Pulu alırlar, 10 min, 5 min, 3 min. Buraxır. Gedir 10 gündən sonra bir də çağırır. Falan kəs gəl pul az idi, biraz da. Belə o müdürlərin uşaqları heç biri döyüşmür. Müdürlərin uşaqları, hələsi atası bir dənə 06 alıb oturub altında, bəq o... İndi Şixaliyev də aparmalıyıq. Məsələn, Şixaliyevdir. Yaxşı söz var. Şixaliyev razı heç bir şey deməkdir. Görək, o koordinatları təşkilləsin. Axşamı bir azlıq görmək lazımdır. Belə bir şey. Məsələ vaxtı birləşir, müşahidə Его надо расстрелять. Нет, хорошо, его расстреляем. А где командир батареи? Где старший офицер батареи? Где командир взвода? Давайте расстреляем. А говорить не надо, надо туда приезжать и заглотку брать. Куда приедете? Вот он говорит. А там тоже сюда приедете? На Посадят. Ну, сразу, успокойся, вот поехали сейчас командир. Вот надо было проблемы решить. Ну, и сейчас возможно. Вот раз.
Я благодарю команду. А сейчас показать свои 7 чудес света или же доказать, что чудес не бывает. Я попрошу команду школы номер или номер школы 249. Добрый день, друзья! Мы начинаем музыкальную передачу «7 чудес света». А ведут ее Юрий Николаевич и Мария. Кстати, она и есть наше первое чудо света. А дядя Юра второе чудо. Я бы даже сказала чудо-юдо. А третье чудо света нам своих девушки из хора маленького города Завиновска. Песня посвящается Егору Гайдару, Деду Мазаю и Зайца. Və burada standart hissələrdir. 497, 497. Bunun biri yoxdur. Burada niyə qoyur? Babları standart çıxardırıq biz. Hansı ki çıxardan Zaryat Pervi, Zaryat Vtoroy, Zaryat... Bunlar standartdır. Zaryat Pervi bir dənə çıxar, Zaryat Vtoroy yaxın məsafəyə axmaq üçün bizə lazım olur. Amma Bakı snaryadlarını biz açırıq indi. Mən bir dənə göstərim ona. Bax, kiçik meşoklardır. Hələ bu biraz yaxşıdır. Hələ balaca 38 qramlıq meşoklar yox. O biri bir dənə oradan bizdən gətirib balaca meşoklarını göstərsin. Budur. Balaca meşoklar. Mümkündür bunları razibət eləmək ki, hansı Zaryat Vtoroy biz, məsələn, Zaryat Treti biz burada eləyə bilmirik. Elə də olur, qoyuruq, salırıq içəri, atırıq, atılmadı, atırıq, atılmadı. Aşağıda pistonları deyirlər, nədir? Pistonu xarab, atılmır. Yığmışıq, ora 5-6 dənəsini yığmışıq, tay edirik. Doldur, alınır, gömülür. Yoxlamırlar necə. Nə qram ölçən var orada, nə şəkiyə baxan var işte. Biz özümüz buradan qoyuruq, qram В общем, точные попадания только со снарядами СНГ. Точно. Olan ki, budur ağızları gördünüz də öz yağış, at yağışın altına su keçmir. Bizimkilərə bir dəfə açıq qaldı, yarısıcan su qardı, yağış deyil, özünüz bilirsiniz. Əyri, cırıq, deşik, dəxli yoxdur. Doldururlar say, göndərirlər. Biz kontrol yoxdur. Yoxdur, kontrol olsun, mənə də gəlir ki, olmaz. Bunun ağzını yaxşı qoyulur. Belə yerişlərə də baxan kimi SNG-lə ölmür. Danışın o Orada televizorda olanda getmə çək. məsələn bizə snaryadlar gəlirdi. O da Bakı snaryadlar.